Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov dekabrın 10-da Ordubad rayonunda icbari tibbi sığortanın tətbiqi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Biq.az-ın xəbərinə görə sərəncamda deyilir, Naxçıvan Muxtar Respublikasının Konstitusiyasının 5-ci maddəsinin 2-ci hissəsinin 22-ci bəndini rəhbər tutaraq Ordubad rayonunda icbari tibbi sığortanın tətbiqinin təmin olunması əhaliyə göstərilən tibbi xidmətlərin keyfiyyətinin daha da yaxşılaşdırılması məqsədi ilə qərarı alıram. Ordubad rayonunda icbari tibbi sığorta tətbiq edilsin. Ordubad rayon mərkəzi xəstəxanasına publik hüquqi şəxs statusu verilsin. Naxçıvan Muxtar Respublikasının Nazirlər Kabineti bu sərəncamın birinci hissəsində nəzərdə tutulan publik hüquqi şəxsin nizamnaməsini təsdiq etsin və 2019-cu ilin dekabrın 1-dən fəaliyyətini təmin etsin. İcbari tibbi sığortanın tətbiqi ilə əlaqədar Ordubad rayon mərkəzi xəstəxanasının işçilərinin aylıq vəzifə maaşlarının 2019-cu il dekabrın 1-dən 50% artırılmasını təmin etsin. Bütün mərkəzi icra hakimiyyəti orqanlarına, aidiyyatı dövlət qurumlarına, Ordubad rayon icra hakimiyyətində tapşırılsın ki, bu sərəncamdan irəli gələn vəzifələrin icrası ilə bağlı Naxçıvan Muxtar Respublikasının Nazirlər Kabineti yanında icbari tibbi sığorta üzrə Dövlət Agentliyinə zəruri köməklik göstərilməsini təmin etsinlər. Naxçıvan Muxtar Respublikasının Maliyyə Nazirliyi, Səhiyyə Nazirliyi və Vergilər Nazirliyi bu sərəncamdan irəli gələn məsələləri həll etsinlər.